Prezident İlham Əliyev noyabrın 22-sində Finlandiya Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri xanım Kirsti Narinenin etimadnaməsinə qəbul edib. Səfir Kristian Arinev Finlandiya prezidenti Sauli Niinistönün salamlarını dövlətimizin başçısına çatdırdı və etimadnaməsini prezident İlham Əliyevə təqdim etdi. Azərbaycan prezidenti Finlandiya prezidentinin salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Finlandiya dövlətinin başçısına çatdırmaq xahiş etdi. Prezident İlham Əliyev Finlandiya prezidenti ilə ikitərəfli və beynəlxalq təşkilatlar çərçivəsində görüşlərini xatırlatdı. Dövlətimizin başçısı regionda vəziyyətin dəyişdiyini Va regional əməkdaşlıq üçün geniş imkanların yarandığını vurğuladı. Səfir Kristi Narine ölkələrimiz arasında çoxlu oxşarlıqların olduğunu dedi. Əlaqələrimizi genişləndirmək üçün imkanların mövcudluğunu qeyd etdi. Səfir Azərbaycanın qoşulmama hərəkətinə uğurlu sədirliyini yüksək qiymətləndirdi. Görüşdə Azərbaycanla Avropa İttifaqı arasında əməkdaşlığın regionda sülhün və sabitliyin gücləndirilməsi, həmçinin qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparıldı. Yermənsan ordusunda xidmətə bu dəfə qadınlar cəlb edilir. Bir neçə gün öncə Ermənistanda səfərvarlıq elan olunduğunu göstərən görüntülər də yaxşıdı insanlar. Deyək desək, qocalar yer almışdı. Bu dəfə isə Ermənistan ordusundan qadınların cəlb olunmasına dair video yayılıb. Ermənistan mediasında yayılan bu görüntülər qısa zamanda sosial şəbəkələrdə paylaşılıb və geniş müzakirələrə səbəb olub. Videodakı hərbi geyimlə olan qadının Azərbaycanla sərhəd bölgədə olduğu bildirilir. Ekspertlərin fikincə, müharibədəki itkilər, müharibədən sonra ölkədə yaşanacaq və axınla insanların Ermənistanı tərk etməsi nəticəsində orduda xidmət etməyə adam qalmır. 27 sentyembrdan öncəki proseslərdə də, Vətən müharibəsinin gedişində də, post-müharibə dövründə də biz müşahidə edirdik ki, Ermənistan tərəfi ordu sıralarına az yaşlı uşaqları və qadınları cəlb edir. Əsas etibarı ilə qadınlar snayperçi vəzifəsinə təyin olunur və Bunla bağlı müvafiq təlimlər də keçilir. Eyni zamanda müxtəlif təşkilatlar mülki şəxslər arasında seleksiya aparır. Onların fiziki hazırlığı ilə bağlı məşğul olur. Sıra ilə davranış qaydalarını öyrədir və ekstremal vəziyyətlərdə hərəkət etməklə bağlı çoxsaylı tapşırıqlar yerinə yetirilir. Bu təşkilatlar sırasında ən geniş yayılmış Voma təşkilatıdır və bu təşkilat əsasən ə, xanımlar və ə, gənclər arasında bu işi həyata keçirir. Eyni zamanda ə, Ermənistan silahlı qüvvələrində insan resursları ilə bağlı qıtlığı aradan qaldırmaq üçün çox saylı muzdunun ordu sıralarına cəlb olunmaları, I Qarabağ müharibəsində iştirak edən şəxslərin hələ də orduda müddətdən artıq xidmət etmələri faktları qeydə alınmışdır. Biz bu görüntüləri Vətən müharibəsində də müşahidə etmişdik. Ənəmli məsələ də budur ki, Azərbaycanla sərhədə hazırda Ermənistan silahlı qüvbələri xanımları cəlb eləyir. Çünki Ermənistanda səhhət qorunmaları anlaşışı tamamilə yoxdur və Ermənistan təhlükəsizlik xidmətində eləcə də müdafiə nazirliyində sərhəd ə məsələləri ilə bağlı müvafiq qönmələri olsa da sərhəd qoşunları ilə bağlı mütəşəkkil ə, ordu toplaşması yoxdur. Eyni zamanda Ermənistanın Türkiyə ilə və İranla sərhədlərini də bu silahlı qüvvələri qoruduğundan görə yeni yaranan geosiyasi reallıqlarda Azərbaycanla sərhədləri qorumaq üçün Ermənistan canlı qüvvəyə böyük ehtiyac duyur. Bu səbəbdən də ə, xanımların bu işə cəlb edilməsi prosesi davam etdirilir. Hərbi ekspertlər bildirirlər ki, qadınlardan əlavə yaşlıların orduya cəlb edilməsi həm də ermənlərin revanşist niyyətlərinə xəbər verir. Çünki onlar terror sahəsində təcrübəyə malikdirlər. Son zamanlar Ermənistan silahlı qüvvələrinin komplektləşdirilməsində problemlər yaraşır belə ki, ikinci Qarabağ müharibəsindən sonra Ə, silahlı qüvvələrin komplektləşdirilməsinə demoqrafik vəziyyət çox kəssin təsir edir. Belə ki, hələ müharibənin gedi şərtində silahlı qüvvələrin şəxsi heyətinin 10 minə çatına qədər tərari olması, ondan sonrakı mərhələdə üçtərəfli bəyanatdan sonra Ermənistanın Qarabağdakı qeyri-qanuni bölmələrində xidmət edən əsərlərin valideynlərinə, əsərlərin uru göndərilməsinə razılıq verməməsi yeni reallıq yaradı. Bu yeni reallıq ondan ibarətdir ki, sərhədləri qorumaq üçün yeni silahlı qüvvelərə cəlb ediləcək yeni heyət lazımdır. Bunu yaratmaq üçün bunlar Ermənistanda artıq hərbi rəsubların vəzifələrini yerinə yetirmək üçün qadınlardan istifadə etməyə başlayacaqlar. Yəni qadın hərbi qulluqçularını, hərbi xidmət cəlb etməyə başlayacaqlar. Digər bir məsələ isə Ermənistanda və Qarabağ bölgəsində olan əhali arasındakı işsizlik məsələlərinin həll olunması yönündə də bir vəziyyətdən çıxış nöqtəsi kimi bunu görürlər. Bizim təcrübəmizə gəldikdə isə biz 44 günlük muharebedən 27 ildir ermənilər adına formalaşdan ordunun nə hala düşdüyünü gördükdə bundan sonrakı mərhələdə onların silahlı qüvvələrində 2000 və necə xidmət etməəsindən azlı olmayaraq bizim hərbi gücümüz qarşısında ciddi bir müqavimət olacaqlarını düşünmürəm Gedədik ki, Vətən müharibəsi dövründə Ermənistanın az yaşlılar da orduda xidmətə cəlb etməsinə şahid olmuşdu. Axir şikärim Heylçənəsəd gündəlik diligi paylaşma üçün. Qubad rayonundakı ixtisaslaşdırılmış Olimpiya ehtiyatları Uşaq Gənclər İdman Şahmat Məktəbi indi Vətən müharibəsi qəhrəmanı Şahin Allahyarovun adını daşıyacaq. Bu münasibətlə rayonun Nizami adına istirahət parkında təşkil edilən tədbirdə rayon icra hakimiyyətinin təhsil şöbəsinin əməkdaşları şahid valideynləri, qazilər, pedaqoqlar və məktəblər iştirak edirdi. Məktəbə Vətən müharibəsi qəhrəmanının adının verilməsi ilə bağlı keçirilən tədbir ilk olaraq dövlət İlininin səsləndirilməsi ilə açılıq elanı olundu. Daha sonra torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərimizin xatirəsi 1 dəqiqəlik sükutla yad edildi. 1 dəqiqəlik sükutdan sonra söz tədbir iştirakçılarına verildi. Çıxışlarda vurğulandı ki, indi şəhid Vətən müharibəsi qəhrəmanının adını daşıyacaq olan ixtisaslaşdırılmış olimpiya olar. Uşaq gənclər idman şahmat məktəbi beynəlxalq yarışlarda yüksək nəticələr göstərib. Amma Vətən müharibəsi qəhrəmanının adının bu məktəbə verilməsi məktəbin pedaqoji və şagird kollektivinin üzərinə qürurverici bir məsuliyyət də qoyur. Tədbirin rəsmi hissəsinin sonunda şəhid qəhrəmanın adının da həkk olunduğu, məktəbin adının yazılı olduğu lövhənin açılışı olub. Tədbir məktəblərin iştiraki ilə ədəbi-bədii kompozisiya ilə davam edib. Bu bizim üçün çox böyük qürur hissidir. Çünki məktəbimiz təkcə rayon və respublika səviyyəsində yox, hətta beynəlxalq səviyyədə tanınan məktəbdir. Və Vətən müharibəsi qəhrəmanının adı daşımaq özü başqa bir məsuliyyətdir, başqa bir fərx hissidir və bizim qabağımızda artıq başqa cür məqsədlər qoyur. Bir şəhid anası kimi həm qürurlanıram, həm fəxr edirəm, həm kədərlənirəm ədərimdən çox daha da qorxuram ki, bu gün bizim Ağlıbaş komandamız, prezidentimiz şəhidlərinə belə qiymət verir. Mənim şahid balam, qəhrəman balam bucür qiymətləndirdilər. Bu məktəbə də münfəqətlər arzulayıram. Uğurlarımız balamın qəhrəmanlığı kimi həqiqətən də bütün dünyaya səs salsın. Tədbirin sonunda şəhid vətən müharibəsi qəhrəmanı haqqında video çarx nümayiş olunub. Xanım, xatun, Vilayət Əkbər, aktiv şıqgər indi yenilik gündəlik bilgi paylaşımı üçün. Naft zəngandan məşəhə dəmir yolu reysi bərpa ola bilər. Bunu qonşu ölkənin yolların və şəhərlərin inkişafı naziri Rüstəm Qasemi İran-Azərbaycan birgə iqtisadi komissiyasının Tehran-da keçirilmiş iclasında deyib. Onun sözlərinə görə İran-Azərbaycan sərhədində 100 metrli körpünün tikintisi və Rəşd-Astara dəmir yolu dəhlizinin tamamlanması müvəəndə heyətin səfəri zamanı müzakirə olunacaq əsas məsələlərdəndir. Bizim Azərbaycanlı dostlarımız İranın Astara şəhərində terminalın tikintisinə sərmayə qoyublar. Onun bir hissəsi tamamlanıb. Biz Azərbaycanın Astara şəhərində də görüş keçirəcəyik. Naxtivan-Məşəd dəmir yolu layihəsini yenidən aktivləşdirəcəyik. Avtomobil nəqliyyatı və avtomobil tranzitinin sahəsində əməkdaşlıq bu komissiyanın ən mühüm danışıqlar mövzularından biridir. Bunu İranın Yolların və Şəhərlərin İnkişafı Naziri Rüstəm Qasemidir. Xatırladaq ki, Naxtivan-Məşəd Naxtivan beynəlxalq sürət qatarı 2016-cı ilin dekabrın 29-da hərəkətə başlayıb və təxminən 1 il sonra müəyyən texniki səbəblərdən fəaliyyətini müvəqqəti dayandırıb. İmişlidən olan fermer Elşən Məmmədov fərdi təsərrüfatında 250 hektar sahədə pambıq bitkisəki. Fermer deyir ki, ağ qızıl tarlalarında yüvrələmə, kultivasiya və suvarma işlərini vaxtında yerinə yetirmələri məhsullarlığa müsbət təsir göstərib. Hazırda isə pambıq bitkisinin yığımı ilə məşğuldular. Hal-hazırda 25 hektar yığmışıq, 50 ton pambıq təfərrüq tədarük eləmişik. Bu hal-hazırda olduğumuz sahədə 30 hektardır. Başqa sahələrimizdə də Hələ ilkin olaraq də, dərmanlama işlər getdi, amma yığım hələ oğlum, davam edəcək. Bu orta məhsulluq 35 35 senti hal-hazırda 35 sentdən düşüb, 35 sentdən yığılır. Artıq fermerlər məhsul yığımının ilk mərhələsini başa çatdırıblar. Hazırda isə ikinci yığıma hazırlaşırlar. Biz e, 20 hektar pambıq əkmişdik birinci yığımda. E, 73 ton 500 kilo devletə pambıq təhvil vermişik. Hal-hazırda ikinci yığıma hazırlaşırıq. İnşallah yaxın çin bir 10 sentinədə ikinci yığımda hər həftədə 10 sentinədə yaxın çin yığıb tədarrüq verəcəyik. Bizim üçün bir çətinliyimiz yoxdur. Dövlətimizə güvənirik. Hədəf yaxın çin 40-45 sentə Əmişli Dövlət Aqrar İnkişaf Mərkəzindən verilən məlumata görə, hazırda məhsulun yığımı texnikalar vasitəsilə aparılır. Orta məhsuldarlığının da proqnozlaşdırdıqları kimi olacağı bildirilir. Bu, bu il, yəni 2021-ci təsərrüfat ilində rayon üzrə 1272 fermerlə cəmiyyətlər arasında müqavilə bağlanmış, pambıq əkilmişdir. Bu, bu il bizdəmin 8170 hektar sahədə pambıq əkilmişdir. Hal-hazırda pambıq yığım kampaniyası davam edir. Bu günə qədər biz təxminən 16 milyon ton yün və dövlətə tədarük etmişik. Bu da məhsullarla 20 sentimetr deməkdir. Və biz çalışacağıq ki, ümumi pambıq yığımı 27 sentimetrə çatdırıq. Bu istiqamətdə işlər davam edir. Məhsulun vaxtında və itkisiz toplanılması üçün tarlalara 30-a yaxın pambıq yığan kombayn cəlb edilib. Fransada klublararası güreş çempionatı start götürüb. İlk turda Azərbaycanın Yunan Roma güreşçisi İslam Abbasov çıxış etdiyi Şiltkem komandası Messlə üz-üzə gəlib. 87 kq çəki dərəcəsində mübarizə aparan idmançı 2 görüş keçirib. Əvvəlcə fransalı Salamon Enten üzərində 8-0 hesablı qələbə qazanan Abbasov daha sonra Ermən güreşçisi Edgar Xasaryanı məğlub edib, 6-3. Onun komandası yekunda 7-3 hesablı qələbə ilə ilk turu başa vurub. Qeyd edək ki, Fransa çempionatı dekabrın sonuna qədər davam edəcək. Türk atlet Matsklevets Torpaq Razqatlıoğlu İndoneziyada keçirilən Dünya Superval Championship-ın ilk yarışında 2021-ci il mövsümünün çempionluğunu elan etdi. Torpaq 2018-ci ildə ilk dəfə qatıldığı Dünya Superval Championship-da çempionluq qazanan ilk türk matəsklevets adı ilə qazanaraq tarixi uğura imza atdı. Ayılduzu Milli Matatskletçi Topraq Razqatlıoğlu ilə Türkiyə Matatsklet Federasiyası daha bir böyük nailiyyətə uğura imza atdı. Topraq Razqatlıoğlu dünya superval şampionatının 33 ilik tarixində çempion olan ilk türk matatskletçi kimi türk moto idmanında inqilab etdi. Topraq Razqatlıoğlu İndoneziyada keçirilən ilk yarışda qalib gələrək ümumi təsnifatda hesabını 550-yə yüksəltdir və bununla da mövsümün son yarış öncəsi dünya çempionluğunu təmin etdi. Bəriliklə Topraq 2015-2020-ci illər arasında Dünya Super Volley Şampionatında ardıcıl olaraq 6 dəfə çempion olan Jonathan Leianın bu reportuna son verirəm. Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti əhalini havanın dəyişəcəyi haqqında xəbərdarlıq edib. Nazirlikdən bildirilib ki, havanın temperaturu ötən günlərlə müqayisədə 5-7 dərəcə aşağı enəcək. Şimal-qərbindən hərəkət edən soyuq hava kitlərinin təsiri nəticəsində Noyabrın 24-ü gün ikinci yarısından hava şəraitinin dəyişəcəyi, temperaturun ötən günlərə nisbətən 5-7 dərəcə aşağı necəyi gözlənir. Paytaxtda 24-ü axşamdan 25-i gündüzədək güclü şimal qərb küləsi cəkiləcək. küləyin maksimal sürəti 15-20, yarımadanın bəzi yerlərində isə ara-bir 23-28 metr/saniyədə güclənəcək. Göyklərdə də 25-indən 27-sinədək hava şəraitinin qeyri-sabit keçəcəyi, ara-bir yağış yağacağı gözlənir. Ayrıar yerlərdə yağıntının intensivləşəcəyi, dağlıq ərazidə isə qar yağacağı ehtimalı var. Çaylarda sululuğun artacağı ehtimalı var.